Mahnıları artıq düşünəndə, hətta mahnılara klip belə fikirləşəndə, yəqin ki onu YouTube-a görə düşünürsünüz. Fikirləşirsiniz ki, necə mahnılar baxılar, necə kliplər izlənər. Bu niyə yalan danışaq ki, bunu eləmirik? O pul gələndə o əlvə pul götürürsən belə deyirsən. Bu 1 milyon baxılır, milyonlar. Trend olmaq üçün bax bugünə qədər nə eləmisən? Hansı fədakarlıqlar eləmisən? Hind mahnıları. Hindistan mı olub? Vallahi. Siz hesabsız hind mahnıları. Trend olmaq üçün yani yenə də deyirəm. Bir var insan trend olmaq üçün çalışsın nəsə eləsin ki, mən trend olacağım. Amma məndə təsadüfən oldu. Bir mahnıma görə bir mahnım trendə düşdü deyə dalacaqdı. Hansı mahnı? Trend. Yox xəbəri. Yox xəbəri mahnım trendə düşdü deyə. Dalacaq gəldi, bu artıq vərdiş alına getdi. Dedim trend olmasa olmur artıq. Artıq bir aya 1 milyon olanda belə artıq şey...